dövlət başçısının tapşırığına əsasən Bakı şəhərinin küçə və prospektlərində yağıntılar zamanı yolun hərəkət hissəsinə yığılıb qalan yağış sularının kənarlaşdırılması üçün Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən kompleks tədbirlər davam etdirilir. Bu tədbirlər çərçivəsində zərur olan yerlərdə yağış kanalizasiya xətləri çəkilərək yeni barmaqlılar quraşdırılır, mövcud yağış kanalizasiya xətləri yuyulur və bərpa olunur, köhnə yağış barmaqlıları yenisi ilə əvəzlənir. Tədbirlərə uyğun olaraq intensiv yağışlar zamanı Bakı şəhərinin bəzi küçə və prospektlərində səs sularının kənarlaşdırılması üçün nəzərdə tutulmuş yağış kanalizasiya sisteminin ötürücülüyünün artırılması məqsədi ilə əlavə xətlərin çəkilişi işləri də görülür. Bu məqsədlə Heydər Əliyev prospektinin Böyük Kör yol qovşağından Sabunçu yol qovşağı istiqamətində yağış sularının kənarlaşdırılması üçün əlavə 60 metr uzunluğunda xətt çəkilib və ərazidə yeni yağış barmaqlıları quraşdırılıb. Analoji işlər Babəyə prospektinin Nəcəfqulu Rəfiyev küçəsi ilə kəsişməsində də aparılıb. Burada uzunluğu 325 metr olan əlavə xəttin çəkilişi işləri görülüb. Məqsəd sözgedən ərazidə intensiv yağıntılar zamanı yolun hərəkət hissəsində yığılıb qalan yağış sularının vaxtında kənarlaşdırılmasıdır. Ərazidə əlavə 9 ədəd yeni su qəbul edici barmaqlıq quraşdırılıb. Bundan başqa, səs suların kənarlaşdırılması üçün nəzərdə tutulmuş yağış kanalizasiya sisteminin örtürücülüyünün artırılması məqsədi ilə mövcud kiçik həcmli yağış barmaqlıları böyük ölçülü barmaqlıqlarla əvəz olunur. Bu işlər çərçivəsində ilkin olaraq artıq 40-a yaxın nöqtədə yağış barmaqlığı dəyişdirilib və bu çərçivədə işlər davam etdirilir. Ümumilikdə 100-ə yaxın bu cür barmaqlığın dəyişdirilməsi nəzərdə tutulub. Aparılan işlər çərçivəsində həmçinin yol kənarında yerləşən yağış barmaqlıları və yağış kanalizasiya quyularının içərisində təmizlənərək ötürücülüyü bərpa olunur. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında aparılan kompleks tədbirlərin davamı olaraq Qaradağ, Abşeron, Yasamal, Nərimanov, Səbail, Nizami və Binəqədi rayonları ərazisində yerləşən küçə və prospektlərdə müxtəlif diametrlərə malik 700 paqometrdən çox yeni yağış kanalizasiya xəttinin çəkilməsi və xətt üzərində 76 ədəd yeni su qəbul edici barmaqlığın quraşdırılması nəzərdə tutulub. Ümumilikdə isə son 3 il ərzində yağıntılar zamanı yolun hərəkət hissəsində yığılıb qalan yağış sularının kənarlaşdırılması üçün aparılan kompleks tədbirlər zamanı Bakı şəhərinin küçə və prospektlərinin zərur olan hissələrində 10 kilometrə yaxın yeni yağış kanalizasiya xətləri çəkilib, əlavə yağış barmaqlıları quraşdırılıb, yağış və kanalizasiya kollektorlarının olmadığı ərazilərdə də yağış kanalizasiya sistemi qurulması işləri aparılıb. Bu zaman xətlər sədd sularının axıdılması üçün xüsusi qazılmış quyulara birləşdirilib.